İnşallah bugünkü dərsimizdə cahiliyyə məsələlərin 11-12-ci məsələni götürəcək. Bu da ki, burada müəllif buyurur ki, İ'timaduhum aləl qiyasil fəsid və inkarul qiyasil sahih. Cahiliyyə əməllərindən birisi odur ki, onlar həmişə səhih qiyası, düzgün qiyası rədd eləyər və batil qiyasa dayanardılar. İndi burada başa salacaq ki, səhih qiyas nədir, doğru qiyas nədir, batil qiyas nədir. Ümumiyyətlə, usul alimlərinə görə, yəni fiqh alimlərinə görə qiyas iki qismə bölünür. Səhih qiyas, bir də ki, batil qiyas. Səhih qiyas odur ki, bir məsələdə açıq aydın Peyğəmbər sallallahu aleyhi və səlləmdən dəlil olmayanda başqa bir hökmü həmən məsələyə qiyas eləmək, həmən məsələyə bağlamaq və hökm çıxartmaq. Batil qiyas odur ki, artıq Qurandan və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsindən dəlil olaraq, ola-ola başqa bir məsələni başqa bir məsələ qiyas eləmək. Çünki artıq əgər bir məsələdə Peyğəmbərdən və Quran kəlmə Peyğəmbərdən bir hədis varsa, dəlil varsa, artıq burada nədir? Qiyasa ehtiyac yoxdur. Hansısa məsələni bu məsələyə görə ölçməyə ehtiyac. Çünki nəyə görə? Artıq əlimizdə nədir? Dəlil var. Və burada müəllif buyurur ki, amma ki, cahiliyyə əməllərindən birisi odur ki, bu da ən təhlükəli məsələlərdən birisidir. İkinci ki, İbn Qeyyim bu barədə buyurur ki, onlar nə edirlər? Batil qiyas, yəni peyğəmbərliyi rədd eləmək üçün batil qiyas gətirdilər. Və burada bunu qeyd olunmaqla siz inşallah başa düşəcəksiniz. Və İbn Qeyyim buyurur ki, rəhməhullah, Əksər dalalin nəs innəmə huvə səbəbül qiyasil fəsid. Çox insanların zərarətə düşməsinin səbəbi odur ki, onlar batil qiyasına inirlər, dayanırlar. Və birinci bu batil qiyası gətirən kim olub? İblis olub. Deyir ki, Allah Taala İblisə, Adəm əleyhissalama səcdə eləməyə əmr eləyəndə nə dedi? Qalə ənə xeyrun minhu, xələqtəni min nərin və xələqtəhu mintin. Səcdə eləmək əvəzinə İblis deyir ki, mən ondan daha xeyirliyəm, yəni Adəm əleyhissalamdan. Xələqtəni min nərin, sən məni oddan yarattın, amma isə onu torpaqdan yarattın. Burada İblis qiyas gətirir, yəni o qeyd edir ki, öz ağlıyla, deməli, od, ateş torpaqdan xeyirlidir. Ona görə deməli bu nədir? Adəmdən xeyirli olmalıdır. Bu deyil batil qiyas. Çünki nəyə görə? Allah Tərəfindən əmr eləmişdi. Əmr olan yerdə artıq sənə ehtiyac yoxdur nəyisə buna qiyas eləmək. Hansısa məsələ, hansı məsələ ölçmək. Çünki nəyə görə artıq dəlil var. Dəlil nə idi? Allah Tərəfindən əmr eləyirdi ki, Adəmə səcdə eləməlisən. Bura nəyi dəlil gətirdi? Torpağı odda qiyas elədi. Deməli nədir? Onun ağlına görə o dedi ki, o torpaqdan xeyirlidir və burada nə elədi? Zəlalətə düşdü. Buna deyirlər ki, batil qiyas. Hansı ki baxanda heç vaxt o torpaqdan xeyirli deyil. Çünki nəyə görə? O da hər şeyi yandırır, tələf eləyir. Amma torpaqda bitki bitir, onun üzərində meyvələr çıxır, hansı ki insana deyirlər, onunla faydalanırlar. Deməli, burada söhbət nədən gedir? Yəni, başa düşürüz qiyas nə deməkdir? Sahih düzgün qiyas odur ki, bir məsələdə, bir fikri məsələdə Peyğəmbərdən, birinci Quran-ı kəlmə Peyğəmbər salsan dəlil, açıq dəlil olmayanda bu arada nə edirsən? Həmin ortaya demək ki, bir məsələ çıxıb. Başqa bir məsələ ilə edirsən, Peyğəmbərdən gələn hədislərə ölçürsən, uyğunlaşdırırsan və hökm çıxardırsan. Amma ki, Peyğəmbərdən qəti dəlil varsa bir hökmdə, fikir məsələdə, artıq ona nədir? Qiyas ehtiyac yoxdur. Və əgər kimsə buna qiyas eləyərsə, deyərsə ki, filan yerdə filan hədis var, mən bu məsələ o hədisi ölçürəm, onun hədisini deyirlər ki, nə deyirlər? Qiyas batildir. Nəyə görə? Çünki artıq dəlil var, ehtiyac yoxdur. Və birinci, batil qiyas kimdən çıxdı? İblisdən. Çünki Allah Tealanın əmri ola-ola dedi ki, xeyr, mən səcdə eləmirəm. Nəyə görə? Ona görə ki, mən ondan xeyirliyəm. Nə üçün? Deyir ki, sən məni oddan yaraddın, onu da torpaqdan yaraddın. Nəyə nədir? Odu torpağa qiyas elədi. Ona görə İbn Qeyyim buyurur ki, Əksər dalalin nəs, çox insanların zəlalət düşmənin səbəbi odur ki, onlar həmişə batil qiyasa dayanırlar. Bu əsas bugünkü günümüzdə fikri məsələlərdə çoxdur. Görürsən ki, Peyğəmbər sallallahu aleyhi ve selləmdən dəlil gətirirsən, deyir ki, bəs bu belə deyil, belə deyil. Məsələn, buyurursan ki, deyirsən ki, Peyğəmbər sallallahu aleyhi ve selləm namazdakən əllərini sinəsinə bağlayıb. Hədis var, deyir, insan doğulanda belə doğulmayıb. İnsan ölüləndə əlləri yana qoyulur, dəlil gətirir, qiyas. Bu nədir? Batil qiyas. Nəyə görə? Artıq Peyğəmbərdən burada dəlil var. Ehtiyac yoxdur qiyas eləməyə, nəyisə nəyə? Hansı və ağla. Çünki artıq burada dəlil var. Ona görə altı Quran-ı Kərim buyurur ki: "Ola yu'minun hatta yuhakkimun fi ma şecere beynehum." Onlar ixtilaf etdiyi məsələlərdə səni hakim götürməyincəyə qədər
iman gətirməzlər. Çünki Peyğəmbər s.ə.v. Yəni, bir məsələdə Peyğəmbər s.ə.v. hökum veribsə, Peyğəmbər s.ə.v.in hökmünə dayanmaq lazımdır. Həmçinin burada Məkkə müşriklərinin batil qiyası nə idi? Nə vaxt ki, elçiləri təqsib elədilər, müşriklər, ümumiyyətlə, bütün müşriklər nə deyirdilər? İn əntum illə bəşərun mithlunə. İbrahim surəsi 10-cu ayə. Siz də bizim kimi bir bəşərsiniz.